Assalomu alaykum. İsmim Behruz Zahabov. DataOku markazında web dasturlash kursunu front-end yo'nalishida o'qiyman. Bu kursni tanlashimga sabab ustozlarim og'am maslahatim va front-end saytni ko'rinib turadigan qismi bo'lgani uchun, butun ko'rinib turadigan qismida bor narsalarni yasash uchun, yasashga qiziqqanim uchun aynan shu ijodkorlik so'zini aytgan uchun tanlayman. Hozirgi o'rganib turgan yo'nalishimiz front-end yo'nalishini 2-chi oyga girdik o'zi. U 2-chi oyda CSS'nin uzu yakınlayatırmız. Hazırlık ötüp duran temalarımız animasyalar oldu. Kim pseudo elementlerini öttük. İşləp duran nərsələrimiz polni okutucumuz zamanından yaxşı düşündürüp verilir. Uzu polni ürəngdik. Mənə dünyanın özgərtiriş imkaniyyatı bu anda əvvələ adamların bir-birinə və ekologiya bu anda münasabətlənir. Özgərtiriyəm var. Hayatta en mühüm nərsə, sağlam mən gəlib çıxıb ayta adam basam, hayatta en mühüm nərsə özümü kəsbimi sevib işləş. Xərqəndəyə daramət bol adam basam, özümü kəsbimi sevib işləş. Hayatta sağlam mən gəlib çıxıb en mühüm nərsə də poliyəm. Mənim hayattaki şiarım, əgər də dərsdə ya ki, oku zərəyəndə oxub odursan, o şey arzuyun üçün də görəsən, xərəkət qısan, onun üçün də görəsən. Gələcəkdə Ali məqsadım, xuda xalısa, ilk məqsadlarımdan birisi, çetildə Amerikada okub, Özbekistana qayıtıb, özümü agensivamı açıb, ki, agensivadan aslan oku mərkəz aylantırıb, ki, özümü şəxsi brendimi yürütüş niyyətim var.